Dostlar, bəzi tamaşaçılarımız xahiş ediblər məndən bir məsələ ilə bağlı fikir bildirim. Əvvəl istəmirdim bu mövzuya mən müdaxilə edim, amma sonra araşdırdım, gördüm ki, bu məsələdə ictimai maraqlar baxımından olduqca ciddi problemlər var. Söhbət ekranda gördüyünüz bu qardaşımızın şəxsi həyatına müdaxilədən gedir. Deməli, ekranda gördüyünüz bu adam, mən onun adını soyadını deməyədim, tanımıram, bilmirəm. Mənə atıblar bunun şəklini. Deməli, bu adamın qanuni həyat yoldaşı ilə özünün çəkdiyi, indi insan da çəkibdir. Belə etdi, belə çəkib, ki, sonra deyəmə, niyə çəkmirsən? Deməli, yataq səhnələrini sosial şəbəkələrdə yaymaqla əslən vətənlər belə deyim mən sizə, söhbət tək qanun pozulmasından getmir. Naxşil eləyiblər. Əgər xatırınızda gəlirsə, mən Cəmrə Sənin qızı ilə bağlı heç vaxt belə bir söz deməmişəm. Və demərəm də. Əxlası fahişənin həyatının yayılması bu günah deyil. Əksinə onu yaymaq lazımdır ki, hamı tanısın ki, bu fahişədir, bu əxlasıdır, bu ehtiyatda olsunlar. Amma indiki halda söhbət ilk dəfədir Azərbaycanda şəxsi həyata müdaxilədən söhbət gedir, onu biləsiniz. Yəni, qanuni ər-arvad olan bir ailənin ailəsinin daxilində baş verənləri yataq səhnələrini yayıblar. Bu məsələ elə-belə ötüşəsi məsələ deyil. Bunu barmağası baxmaq olmaz və bu nedənlər müddət tapılıb ciddi cəzalandırılmalıdırlar. Məndə olan məlumata görə bu adamla bağlı nə baş veribdir? Hal-hazırda eşitdiyimə görə, inandığım bəzi mənbələri mənə verdi məlumata görə, bu dəqiqə DTK-da çox böyük bir problem var Əlinağ idarəsində. Mən şəxsən heç şübhələnmirəm ki, Əlinağın xəbər olmadan bu alçaq hərəkəti onun əməkdaşlarından kimsə edə. Mən inanmıram. Mümkün deyil o. Bu adamı nəyə görəsə deyilənlərə görə çağırırlar dövlət təhsil xidmətinə. İçəri kesəndə birisi də orqanların çoxunda telefonu istəyirlər. Bu adam da ehtiyatsızlıq eləyir, telefonu verir. Mən buradan nəzarətçidən xahiş edirəm, bizim burada söhbət pəncərəsində özün küsə şoaxşımı aparan kimsə var, onu dərhal bloklayın. Dostlar, Azərbaycanda ilk dəfədir bu hadisə baş verir. Bu şəxsi həyata müdaxilədir, ailə sirrinin yayılmasıdır. Ər-arvad arasında, bağlı qapı arxasında nə baş verdiyini yalnız o ikisi maraqlandırar. O ikisi maraqlandırar. Başqa heç kəsin bu işlə maraqlamaq haqqı yoxdur. Mən nəzər alaraq ki, bizim izləyənlərin arasında uşaq da ola bilər, nə biləyim, əsəbi zəif adamlar da ola bilər. Çox açıq şey danışması, danışma fikrim yoxdur. Amma istəyirəm bunu hamı bilsin, hüquqi baxımdan. Əxlaqı baxımdan, şiqadın münasibətləri baxımdan fərq eləməz. Bağlı qapı arxasında, iki ər-arvad arasında olan münasibət onların özlərinə aiddir. Onu bir adamın çəkib yayması, o qeyri-adi dərəcədə yol verilən hüquq pozuntusudur. Bunun qarşısı alınmalıdır Azərbaycanda. Deməli, adamı keçəndə deyəsən qəbula, telefonu alırlar. Bu müddətdə bunun telefonunu içini yoxluyla çıxardırlar. Bunu həm də mən düzü yoldaşlarla məsləhətləşim, niyə gündəmə gətirmək, cavab münasibə bildirmək qərarına gəldim. Həm də başqalar üçün dərs olsun deyə cəmiyyətimiz üçün bundan bir cəmiyyət bundan nümunə çıxartmalıdır dostlar. Telefonunuzu heç bir vaxt fiziki cəhətdən nəzarəsiz buraxmayın. Bir idarəyə gedəndə heç bir vaxt telefonunuzu qapıdakılara verməyin, qətiyyən heç bir vaxt.
Bir sözle telefonda nəsə var, yoxdur fark eləməz. Vərdiş eləməlisən ki, telefon başqa şəxslərə fiziki olaraq verilməməlidir. Kod qoysan da, nə edəsən də ehtiyac yoxdur. O kodu aşma, dəyişmə, texnologiya 5 dəqiqəli şeydir. Telefon alırlar, için götürürlər. Maraqlı bunun sonrasıdır. Söhbət təkcənə adı özü bir fikirləşin görünələ. Deyək ki, bəzi siyasilərin, jurnalistlərin əxlaqız həyatını çəkib, məsələn, Cəmil Həsənin qızının deyək ki, həyatını çəkib yayan hakimiyyətin nə marağı var? Öz rəqiblərini istəyi kimi idarə eləmək, sındırmaq. Aydındır mı? Və o adamların, istər müxalifət olsun, jurnalist olsun, kim olur olsun, o videoları yayılır ki, o videolarda olan görüntülər qanunsuz görüntülərdir, əxlaqsız görüntülərdir. Yəni bir kişi başqa yad bir qadınla, ya bir qadın Cəmrin qızı kimi iki dənə qadın bir kişi ilə, bu əxlaqsız bir həyatdır, bundan şantaj eləmək olur adamı. Adam deyir, bu, sən busan, sən bu adam ola ola mənə əxlaqdan dəstəyə bilməzsən, mənə vahid namazı ola bilməzsən, o yerində get denən ki, qurban şəriət dövləti yaradırdı şeydə. Cəmil, yet belə danış, get qurban əleyhinə iş aparır. Onun ehtiyat eləmək imkanı yoxdur. Çünki qızını əxlaqsız bir şey tutublar. Bir də var, Cəmilin özünün qanun arvadı ilə necə olub özü bilər, sən onunla onu şantaj edə bilməyəcəksən. Xanım, mən ərəbadam, belə xoşum deyə belə edirəm, sənə də axıl varım. Qadın Yunanların bir məşhur sözləri var, deyə yataqda hər iki tərəfini ürəyən zora, hər şey məqbuldur. Ərəbad özü bilər necə yaşayacaqlar. Təbii ki, dinimizə uyğun yaşlar daha gözəl. Amma sən hər hansı bir ərəbadı, qanunlar ərəbadı, qınaya bilməzsən ki, sən niyə belə yatdın, sən elə uzandın. Dəxili yoxdur bunun, heç kəs adiyyatı yoxdur bunun. Bunu Cəmil eləməyiblər. Cəmil Həsəni də Subla qızını iki qadın bir kişi ilə əxlaqsız bir həyat keçirir bu adam. Ya bir başqa bir jurnalistdir, Qənimə Zahidi, iki qadın, iki kişi, hamam, təbii ki, sauna. Bu başqa bir şeydir, bu əxlaqsızlıqdır. Amma efirdə gördüyünüz bu adam öz ailə həyatı ilə bağlı əsən vətənlər, şantaj olunur. Adamdan polis deyiblər. Adamdan polis, məndə olan məlumata görə adamdan polis deyiblər. Çox belə böyük məbləğ. Kim istəsə yaxşıdır? DTX. Əlnağiyyəm ilarəsi. Və bunu şantaj ediblər ki, budur bax, görəcəksən, baxacaqsan. Adam da verməyib, ağlı kəsməyib, bilməyibdir ki, bundan alıblar, o şey götürüblər telefonundan, o çəkilişləri və yayıblar. Buradan mən müraciət edirəm Kamran Əliyevə. Bu baş verən hadisə bugünə qədər Azərbaycan hakimiyyətinin Cəmil Həsənli, Qənimə Zahid, nəmin bir başqası, Azər var idi, Azadlıq qəzetinin jurnalisti. O, bu başqaların haqqında yayılan video görüntülər kimi deyil. Bu şəxs həyatdır. Bu adamın qanunu, həyat yoldaşıdır o qadın. Olubdur, sonra eşitmişəm ki, dağılıb ailədə boşanıblar artıq. Bu məsələyə çox ciddi yanaşmaq lazımdır. Və DTX-nin də rəhbəri Əlnağıyev bu şeyə cavab verməlidir. Ki, boşa düşmədim. Bu idarə dövlətin təhlükəsi ilə məşğuldur, yoxsa ilə yaradıldığı vaxtdan ona bunu şantaj edib pul aparmadı məşğuldur. Rəhbərlər dostlar dəyişsə də, DTX-nin cinayətkar mahiyyəti dəyişməyib. Bir baxın siz, DTX tərtəraşmaq əvəz aşmalı idi DTX. Tam tərsinə, xəbərə də olmayın nə baş verib orada. Həksinə, gedib qol çəkib sevinə ki, orada xəyanət olub, cəngidə öldürə biz də. Lom soxaq, bəlkə medal versindir bizə, verdilər. Budur bunların əxlaqı səviyyəsi budur. Mənim bu məsələyə münasibətim belə, dostlar, bu yoldaşla bağlı, yenə deyirəm, onun şəxs həyatını özü bilər, nə yaxşıyıb, nə də yaxşıyıbdır, amma onun ailə həyatının o gizlinlərini sosial şəbəkdə yaymaq, yayan adam, alçaq və namuslu adamdır, o adam cəzalandırılmalı. Kim olur olsun. Plus, artıq məlumat var ki, bunu həm də pul qopartmaq niyyəti ilə eləyirlər, dostlar. Məsələ budur.